Salam değerli dostlar, değerli izleyiciler. Her birinizi salamlayıram, her birinizi hoş gördük. Kanalımız Şehid Analarına Yardım Fondu kanalıdır. Rusya'da yaşayan xeyirxah kardeşlerimiz tarafından yaradılıb. Kanalımız hakkında kısa bir məlumat veririm. Kanalımız bir neçə şehid ailəsinə 44 günlük müharibəmiz yekunlaşandan sonra istədilər ki, yardım edirlər. Ama gördüler ki, daha çox şehid ailəsinin yardım ihtiyacı var. Ona görə də kanalımız Şehid Analarına Yardım Fondu olarak fəaliyyətə başladı. 10-cu evdir ki, o xeyirxah kardeşlerimizin, xalqımızın köməyinə şehid ailələrinə evlər tikilir. Şəraiti çətin bir vəziyyətdə yaşayan, imkanı zəyib olan şehid ailələrinə, şehid analarına xalqımız tərəfindən evlər tikilir. Hazır ki, 10-cu evimiz də arxada xalqımızın birliyi ilə tikilir. Hamınızı dəstəyə çağırıram, hamınızı kömək olmağa çağırıram, mənim dəyərli analarım, bacılarım, qardaşlarım. Hamımız kömək olaq, hamımız dəstək olaq. Dəyərli izləyicilərimiz, video yerləşdirəndə nəzarət edirik. 200-300 baxış olur, amma bəyənmə sayı o 200-300 nəfərdən 45-50-70 arası olur. Hamınızdan artıq dərəcədə xahiş edirəm. Bir baxışa bir bəyənmə eləyək. Video 200 baxışa 140-145 bəyənmə olsa trendə düşür. Xahiş edirəm hamınızdan. Adama bir dənə bəyənməni çox görməyin. Hamınız bəyənin. Ekranda Rusiyadan bizə dəstək olmaq istəyən analar, bacılar, qardaşlar üçün İzberbank Rusiya kartımızı görürsünüz. Buyurub oradan dəstək ola bilərsiniz. O karta yığılan vəsaitdə elə bizim öz kartımızdır. Kanalımızın kartıdır. Azərbaycandan dəstək olmaq istəyən izləyicilərimiz üçün də ekranda Kapital Bank kartımız paylaşılır. Görürsünüz ekranda. Buyurub Kapital Bank kartımızla vəsait göndərə bilərsiniz. Əlaqə nömrəsi indi ekrandadır. Bax, bu əlaqə nömrələrimizdən əlaqə saxlaya bilərsiniz. Dəyərli dostlar, indi isə keçək gün ərzində olan çəkilişlərimizi izləyək, görək bu günləri evimizdə hansı işlər görülür. Dəyərli izləyicilər, bir daha hər birinizi salamlayıram. Günün ikinci hissəsinin çəkilişinə başlayırıq. Artıq Alçıban işimiz yekunlaşdı. İndi isə bax belə divarları deşib, görürsünüz ustalarımız elə karofkalar almışıq. Evin karofkalarını taxacaqlar. Bunun özü də təbii ki işimizi bir xeylə qabağa salır, işimizi aparır. Onsuz da bu işlər də görülməli idi elə. Aldıq, gətirdik ki işlərimiz də görülsün. Allah özü bütün əziyyət zəhməti keçən hər bir kəsin köməyində dursun. Allah canlarını sağ eləsin. Hamımız bir olaq əlimizdən gələn dəstəyimizi, köməyimizi göstərək dəyərli dostlarımız. Xətlə bərabər qoysam, eləm. Uzan maske yok şu an bir şeydi.
Ustam, bundan sonra zam maska ancaq çıxardacaq mı, yoxsa nə tər? Bundan sonra zam maska çıxardacaq mı, yoxsa nə tər? Niye? Bunun qıraq bucağı da. Bütün otaqlar değişmişsən, yoxsa bir dənə buranı tapsan bir. Yox, hazır olanlar değişmişsən. Bir dənə buranı lazer can qutaran şeydir. İp çəkmirsən, bir şey eləmirsən. Çipsi tez quruyan şeydir, edersin. Tez quruyan da bu Şipaçınla, elimden elime su yok. Ürəklə işləmək bu deyil. Malay və zəlini sağır. Allah canını sağ edəsin. Allah balalarının gözünə çıraq eləsin inşallah. Yəqin ki, psi çox düşür etmir, ömür. Altın cipsi çox yerdim, ona görə.
Kiçisi şehit otağımızın altıbanına da bu haqqı tarif değerli dostlarımız. Allah canını sağ eləsin, Allah kömək olsun. Qalb qıraq figurun yığılmağı o da ki, zamaskadan sonra inşallah yığılacaq. Görək babaş sabahdan başlayır subağ işini. Başlasın bu yarımçıq qalan subağı yüzləsin, çıxarsın. İnşallah ondan sonra da qaldığımız yerdən işlərimizə davam eləyəcək Allah qoysa. Çəkilişlərimizi izləyin, göz bambanə maraqlı, gözəl çəkilişlər sizlərə göstərilir, təqdim olunur. İnşallah Allah qoysa hər şey yaxşı olacaq Allahın izni ilə. Bəli, dəyərli dostlarımız. Bax belə görürsüz, işimiz davam edir. Bugünkü çəkiliş çox gecikməsin deyə, çox geciyə qalmasın deyə inşallah yavaş-yavaş yekunlaşdırıb sizlərə göstərəcəm. Ustamız işinə davam edir öz qaydasında. Allah canını sağ eləsin. Allah razı olsun inşallah. Hamınız dəstək olun, dəyərli izləyicilərimiz. Hamınızı bir olmağa çağırırıq. Hamınızı dəstək olmağa çağırırıq. Gücünüz çatandan imkan daxilində. Hamı öz dəstəyini göstərsin. Bax görürsünüz, ustamız da tam dəqiq lazerlə işləyir. Allah kömək olsun. Allah canını sağ eləsin. Belə ilahiyyələ bir güclü iş qalmayıb, yavaş-yavaş qutarır. Allah kərimdir, Allah böyükdür. Düzələr tez bir zamanda inşallah. İşimiz də yekunlaşar, bu evimizi sağ salamatçılıqla təhvil verir. Gedib növbəti bir evin tikintisinə başlayarıq Allah qoysa. Allah kömək olan hamının köməyində dursun. Allah dəstək duranların canını sağ eləsin. Hamımız gəlin əl-ələ verək, bir olaq, dəstək olaq. Bax burada artıq qalan alçıbanlarımız da var. Onlar da figura işlənəcək, şəhid lövhəsinə işlənəcək. İndi sağ olsun. Namik qardaşımız gətirib çatdırıb, indi görək lövhə ilə figura çatar çatmaz bilmirəm 2, 4, 5, 6, 7 dənə alçıbanımız qalıbdır kəsiklərlə bərabər hesablasaq. İndi biri, ikisi nədir çatmaz, evi onu özümüz alarıq, Allah canın sağ eləsin, Allah kömək olsun ki, bax evin bu boyda hamısının alçıbanını gətirdi, bütün otaqların alçıbanı hamısı çatıbdır. Allah canını sağ eləsin, təşəkkürümüzü bildirdik buradan bunu göndərən Şahin əmiyə, Füzuli qardaşımıza və Namik qardaşa. Allah canlarını sağ eləsin, ruziləri bol olsun. Elə Şahin əminin özü də göyçaylıdır, sağ olsun, o da bu evə bir canə qalmadı. Namik qardaşımızın təşəbbüsü ilə, bax bu evimizin də demək olar ki, altıban işini həll elədilər. Allah razı olsun, Allah köməklər olsun, dəyərli izləyicilər. Çəkilişimizi yavaş-yavaş yekunlaşdırırıq inşallah. Sabahları tezdəndən yenə çəkilişlərimiz davam edəcək və axşamki canlı yayını da izləməyi unutmayın, dəyərli dostlar. Allah hamınızdan razı olsun, Allah köməyiniz olsun. Salam dəyərli dostlar, dəyərli izləyicilərimiz. Hər gün balansımıza köçən vəsaitlər haqqında izləyicilərimizə məlumat verirdik. Bugün də balansımıza ayın 21-dən bu günə kimi köçən vəsaitlər haqqında sizlərə məlumat vermək istəyirəm. 10 manat izləyicilərimizin adından Bərdənin Dağmadəyli kəndindən olan Elşən qardaşımız dəstək olub. Elşən Mustafayev ləqəbi ilə tanıdığımız xeyirxah xeyriyyəçi qardaşımız Elşən qardaş. Allah cibini dolu eləsin. 700 rubl Məlahət xala dəstək olubdur. Allah razı olsun, təşəkkür edirik. 100 rubl şəhidlərimizin adından Yaşar qardaşımız dəstək olubdur. 10 manat Nuray bacımızın adından Pərviz qardaşımız dəstək olub, Allah cibində olu eləsin. 5 manat bacılar qrupunun adından Zaur qardaşımız dəstək olub, təşəkkür edirik. 5 manat Mehdi balamızın adından
Nurlan ana dəstək olub. Allah razı olsun. 1 manat Zaurun adından Murad qardaşımız dəstək olub. Allah cibində dolu eləsin inşallah. Pənah qardaşın adından 5 manat Dərya xanım dəstək olub. Dərya Günəş. Allah cibində dolu eləsin. 5 manat Könülün adından anam göndəribdi. 5 manat anaların adından Dərya xanım. 5 manat Zaurun adından yenə Dərya xanım dəstək olub. Allah cibində dolu eləsin. 2 manat Sevil müəllimə öz analarının adından, 2 manat Nurida ananın adından, 2 manat Cədəbəyli ananın adından, 2 manat Sevinc ananın adından, 2 manat Minare ananın adından, 2 manat Aybəniz ananın adından, 2 manat da mənim anamın adından Sevil müəllimə dəstək olub. Allah canını sağ eləsin. Allah razı olsun Sevil müəllimə. Təşəkkür edirik. 2 manat əsgər balamız Asiman qardaşımızın adından Şəkili Cabir qardaşımız dəstək olub. Allah cibində dolu eləsin inşallah. 100 rubul Zaurun adından Baskallı Ələmi dəstək olub. Allah razı olsun. 5 manat Nərgiz ana dəstək olub. Minnətdarlığımızı bildiririk. 1000 rubul Nurlan ananın adından. 1000 rubul Sevinc ananın adından. 2000 rubul Minare ananın adından. 1000 rubul Sənubər ananın adından. 1000 rubul da Zaurun adından. Pənah qardaşımız dəstək olub. Ayın 22-si günü 100 rubul Yaşar qardaşımız dəstək olubdu. 5 manat Yasəmən balamızın, anamızın, 5 manat da Ayxan qaqamızın adından, yenə Bərdənin Dəymədağlı kəndindən Elşən qardaşımız dəstək olub. Allah cibində dolu eləsin. 500 rubul Nuran balamızın adından gəlib. Allah razı olsun inşallah. Allah cibinizi dolu eləsin. 5 manat Bacılar qrupunun adından Zaur qardaşımız dəstək olub. Allah razı olsun. 5 manat şəhidlərimizin adından Turac bibi dəstək olub. Allah razı olsun. 1 manat Pənah qardaşımızın adından Murad qaqamız dəstək olub. 1000 rubul Niyaz Əli ləqəbli bir izləyicimiz Niyaz qardaşımız dəstək olubdu. 1 manat Yaşarın adından, 1 manat mənim adımdan Göyçaylı Murad qaqamız yenə dəstək durubdu. Çox sağ olsun. 5 manat Rübab müəllimə dəstək olubdu. Allah razı olsun. 5 manat Fərid balamızın adından yenə Nurlana ana dəstək olubdu. 1 manat Zaurun adından, 1 manat da şəhid anaların adından Göyçaylı Murad qaqamız yenə dəstək olubdu. 1 manat Yaşar qardaşımızla Könül xanımın adından, Ucarlı Könül xanımın adından Fərid qaqamız dəstək olubdu. 1000 rubul Əli Qurbanov adlı qardaşımız dəstək olub. Allah canını sağ eləsin. Hamınıza təşəkkür edirəm. 100 rubul cəmi körpə balalarımız və şəhidlərimizin adından Yaşar qardaşımız dəstək olub. Ucarın Qəziyan kəndindən olan qardaşımız. 1 manat Balaşəminin adından Fərid qaqamız dəstək olubdu. 1 manat Hüseynin adından, 1 manat Zeynəbin adından Rübab müəllimə yenə dəstək olub. Allah canını sağ eləsin. 500 rubul Zaurun adından Abid qardaşımız dəstək olub. Allah cibini dolu eləsin. Abid qardaş. 1 manat Muradın adından, 1 manat Salihin adından Fərid qaqamız dəstək olubdu. 1 manat da Əmrah qaqamızın adından yenə Fərid qaqamız dəstək olub. 1 manat Zaurun adından Rübab müəllimə göndərib. Allah cibini dolu eləsin. 1 manat Zaurun adından, 1 manat Zahidin adından, 1 manat Pənah qardaşın adından Fərid qaqamız dəstək olub yenə də. Allah canını sağ eləsin. 1 manat Pənah qardaşımızın adından yenə Rübab müəllimə dəstək olub. 2000 rubul Ramil Quduzadə adlı qardaşımız dəstək olub. Allah razı olsun. 1000 rubul Nurlan ananın adından, 1000 rubul Sevinc ananın adından, 1000 rubul Gültəkin ananın adından, 1000 rubul Nuridə ananın, 2000 rubul da Minare ananın adından yenə Pənah qardaşımız dəstək olub. 1000 rubul İlham əminin, 1000 rubul Zahir əminin, 1000 rubul da Elnare anayla Ağayar əminin adından yenə Pənah qardaşımız dəstək olub. 1 manat Xalidə bibinin adından Fərid qaqamız dəstək olubdu. 1 manat da Nərmin ananın adından Ucarlı Fərid qaqamız dəstək olub. 2 manat Fəridin adından Təranə xala göndərib. Allah cibinizi dolu eləsin. 1000 rubul Sənubər ananın adından, 1000 rubul da Şahina və Telman əminin adından, Şahina anayla Telman əminin adından yenə Pənah qardaşımız dəstək olubdu. 1 manat mənim adımdan, 1 manat Ucarlıların adından Fərid qaqamız yenə dəstək olub. Allah cibini dolu eləsin. 1000 rubul yenə Ramil Quduzadə qardaşımız dəstək olub. Allah razı olsun. 100 rubul Zaurun adından həmşəki kimi yenə Baskallı Ələmi dəstək durubdu. Allah razı olsun inşallah. Allah
civlərin dolu eləsin. Pənək qardaşımız, Nərgiz anamız və cəmi canlı yayımda olan ana bacılarımızın adından 3000 rubl göndərir. Valla cibin dolu eləsin Pənək qardaşımızın. Allah ruzisini yetirsin. 1000 rubl Ramil Hudiyev göndərib yenə. Allah razı olsun. 1000 rubl da canlıda olan izləyicilərimizin adından yenə Ramil qardaşımız dəstək olubdur. Allah razı olsun. Allah civlərin dolu eləsin. 1000 rubl da Pənək qardaşımız Zaurun adından göndərib. Ayın 23 günü. Yəni dünən gecə canlıda balansımıza köçən vəsaitlər haqqında məlumat verək. 1 manat atasız uşaqlar adından, 1 manat izləyicilərin adından, 1 manat Fərid qaqamızın adından, Etibar qardaşımız dəstək olub Yevlaqdan, Malbinəs kəndindən. Allah canın sağ eləsin. 1000 rubl yenə Ramil qardaşımız, dəyərli insan, gözəl qardaş Ramil qardaşımız dəstək olub. 500 rubl mənim adımdan Çingiz əmi dəstək olub. Allah Çingiz əmimizin bağlı qapılarını açsın. Allah tez bir zamanda acil şəfalar versin Çingiz əmimizə. Allah köməyi olsun. 2000 rubl cəmi analarımızın, bacılarımızın adından Yanar qardaşımız yenə dəstək olub. Allah razı olsun Yanar qardaş. Allah cibinizi dolu eləsin. Göytaydan bizi izləyən qardaşımızdır. Rusiyada qalır. 10 manat Çingiz əminin adından Nurlan ana dəstək olubdur. 500 rubl Mehdi balamızın, 500 rubl da Tuana balamızın adından Çingiz əmi yenə dəstəyini göstərir. Allah cibini dolu eləsin Çingiz əmi. 1 manat Əli yazarın adından mən göndərdim. Allah razı olsun. 1000 rubl Gəncəllərin adından Ramil qardaşımız göndərir. Allah razı olsun. 1 manat Şəhid Vaqif qardaşımızın adından Lənkəranlı Zahid qardaşımız dəstək olub. 5 manat Çingiz əminin adından, 5 manat Pənah qardaşımızın adından Dərya xanım dünənlər yazdırıb canlı yayımda. Allah köməyi olsun. Allah razı olsun. 1 manat Şəhid analarının adından Fərid qaqamız. 2 manat Zaurun adından Dərya xanım. Allah cibinizi dolu eləsin. Rubab müəllimə 5 manat Zeynəbin adından, 5 manat Zaurun adından göndərib. Allah razı olsun. 1 manat Zaurun adından, 1 manat Pənah qardaşın adından Ucarlı Fərid qaqamız dəstək olubdur. 5 manat bacılar qrupunun adından Zaur qardaşımız dəstək olubdur. 1 manat Balaşəminin, 1 manat Əmrahın, 1 manat Murad ustanın adından Fərid qaqamız dəstək olubdur. 5 manat Xədicə xanım dedi, atacağım. İndi yəqin bu gün canlıda bir söz deyər. 5 manat Gədəbəyli anamız əsgər Abid balamızın, Abid qardaşımızın adından göndərifdi. 10 manat Çingiz əminin adından Sevil müəllimə göndərifdi. 1 manat Ucarlıların adından yenə Fərid qaqamız göndərib. Təşəkkür edirəm Sevil müəllimə, Fərid qaqa, Allah razı olsun. 1 manat Göysaylıların adından bizim Murad qaqamız yenə dəstək olubdur. Allah Elşən əmiyə də uzun ömür, can sağlığı versin inşallah. 1000 rubl Surqutdan bizi izləyən Azər qardaşımız dəstək olub. Allah cibin dolu eləsin. 1 manat Babaşın adından, Balaş əminin adından Fərid qaqamız dəstək olub. 1 manat Ucarlı Könül bacımızın adından. 2 manat Çingiz əminin adından Fərid qaqamız dəstək olubdur. 2 manat vətənim Azərbaycan adlı anamızın adından Sevil müəllimə dəstək olub. Allah cibinizi dolu eləsin. 1 manat da mənim adımdan Murad qaqamız dəstək olub. Allah razı olsun. Allah vəsait göndərən izləyicilərimizin hamısının canını sağ, ruzisin bol eləsin. Hər gün açılan canlı yayınımıza bu axşam da sizləri gözləyirik. İnşallah gecə maraqlı bir canlı yayım gedəcək. Kanalımızı izləməkdə qalın. İnşallah maraqlı görüntülərlə yenə qarşınızda olduq. Allah hamınızı var eləsin. Bəyənməyi, komment yazmağı unutmayın.